ise ilk olarak halgalarla çıkışlar start alırı. Halgalarla finala vesile kazanan ülkeleri sizinci sadalıyım. Japonya, İtalya, İsrail, Belarus, Finlandiya, Azerbaycan, Ukrayna ve Bulgaristan komandaları mübarizə aparacak halga ile hareketlerde. Artık ilk komanda halçaya davetini gözlüyor. Bu Japonya komandası olacak. Birinci nömrə altında çıkış edirlər. Azərbaycan yığmamız isə kızlarımız 6-cı nömrə altında çıxış edəcəklər. İndi isə hakimlərin təqdimat mərasimi keçirilir. D1-D2 hakimləri Çexiya, Finlandiya, D3-D4 hakimləri İsrail və Polşa. Y1, Y2 İspanya ve Kanada, Y4 Özbekistan, Y5 Azerbaycan, Y6 Türkiye. Hal-hazırda həmin hakimleri təqdim etmə mərasimidir. Yan xat üzrə isə Yeni Zelandiya hakimi Latviya və vaxt üzrə hakim Moldova ölkəsinin təmsilçisidir və budur. İlk ölkə artıq Yaponiya xalçaya dəvət aldı. 5 halqa ilə öz çıxışını nümayiş etdirəcək Yaponiya təmsilçiləri. Japonya komandası, duranışlarınız.
grup hərəkətləri üzrə Yaponiya komandası. Hörmətli tamaşaçılar, Yaponiya komandasının çıxışını izlədiniz. Artıq qeyd olunduğu kimi grup hərəkətləri proqramları üzrə finallar keçirilir. 5 həlqə, 3 top və 2 iplə hərəkətlər. Əvvəlcə 5 həlqə ilə grup hərəkətləri proqramı üzrə finalları izləyirsiniz. Yaponiya millisinin çıxışını izlədiniz. Fərdi proqramda ayrı-ayrı alətlər üzrə finallar keçirildi. Həlqə, top, gürs və lentlə hərəkətlər və efirimiz vasitəsilə həmin o yarışları izlədiniz. Bundan başqa mükafatlandırma mərasimi də sizə təqdim edildi. Qrup hərəkətləri proqramı üzrə finallarda isə məhz Azərbaycan komandasının çıxışını izləyəcəksiniz. Həlqələrlə hərəkətlər də Azərbaycan kollektivi xalçaya 6-cı olaraq çıxacaq. Növbə isə İtaliya komandasınındır. Yarışın baş mükafatına iddialı seçmələrdən biri. Ümumilikdə isə qeyd edim, qrup hərəkətləri proqramı üzrə Yaponiya, İtaliya, İsrail, Belarus, Finlandiya, Azərbaycan, Ukrayna, Bolqarıstan, Estoniya və Çexiya komandaları həlqələr üzrə çıxışlarını reallaşdıracaqlar. 3 top, 2 ip hərəkətlərinə görə isə İtaliya, Yaponiya, Ukrayna, Bolqarıstan, Finlandiya, Belarus, İsrail, Azərbaycan, Amerika Birləşmiş Ştatları və Kanada komandaları yarışacaq. 16-dan 1600 bal Yaponiya komandasının nəticəsidir. Həlqələrlə hərəkətə görə. Və qeyd etdiyimiz kimi növbə artıq italyanlarındır. Görək, APİ-nin təmsilçiləri nə cür çıxış edəcəklər.
mükemmel sonluq. Demək olar ki, səhvsiz yerini yetirdi İtalyanlar öz çıxışlarını. Sonluq isə daha maraqlı alındı, düşünürəm. Yəqin ki, sizin də zövqünüzü oldu. Amma əsas hakimlərin bəyənməsidir, onların qiymətləndirilməsidir. İtalyanların görəy nəticəsi necə olacaq? Hələlik onların hərəkətlərindən təkrar kadrlar bizə təqdim edilir. Nəticələri pis olmamalıdır əslində, indi baxaq. Saniyələr qalıb. Və beləliklə artıq nəticələr hazırdır. 17.500 bal. Bəli, Yaponiya komandasından yaxşı nəticə göstərdi İtalyanlar. Hələlik birinci pillədədilər. Bir qədər sonra isə artıq biz onları görürük. Xalçada İsrail gimnastları qərarlaşdılar.
İsrail komandasının çıxışı da yekunlaşdı. İnanmıram ki, onların nəticəsi italyanlardan və yaponlardan yaxşı olsun. Ən texnikalı hərəkətlər məhz İtaliya komandasının üzvləri tərəfindən reallaşdırılıb, mən belə düşünürəm. Yaponlar da yaxşı nəticə əldə ediblər. Düzdür, 17 ballı xətti aşa bilməyiblər. Amma istənilən halda qənaətbəxş nəticədir yaponlar üçün də. Maraqla İsrail gimnastlarının nəticəsini gözləyirik. Yəni artıq nəticə hazırdır, məlumdur. Yaxın planda bu kollektivi görürük və 15 bal. Hərəkətlərin çətinliyinə görə hakimlərdən 9.9 xal qopara bildilər. Üçüncü yerdədilər hələlik. İtaliya komandasının isə etirazı var idi. Protest olunmuşdu məşqçi tərəfindən. Görək, bu etiraz qəbul olunacaq ya yox. Sırada isə Belarus gimnastlarıdır. Belarusun da gimnastika məktəbi güclüdür. Ənənələri var. İstər fərdi, istər komanda yarışlarında. Görək, kollektiv şəkildə bizə nə göstərəcəklər. Hər halda startdan, başlanğıcdan nəsə maraqlı bir şeyə bənzəyir. Gəlin izləyək.
da Belarus komandasının çıxışı, hörmətli tamaşaçılar. Qızlarımızın xalçaya çıxmasına çox az qalıb. Cəmi bir komandanın hərəkətlərindən sonra Azərbaycan seçməsi xalçaya dəvət olunacaq. Həlqə ilə hərəkətləri icra edəcək komandamız. Qeyd etmək istəyirəm ki, yarışın favoritlərindən biri İtaliya komandası çox az nəticə topladı. Məşqçiləri hakimlər briqadasına öz etirazını bildirdi, lakin görə protest qəbul olunacaq ya yox. Siz nə qədər gözləyirdiniz? Təsnifat mərhələsində İtaliya komandası 22 bal yığmışdı. Bu çıxışlarına görə isə 17 bal. Düşünmürəm ki, o qədər... Düzdə, hələlik birinci yerdədirlər istənilən halda, amma hər halda işlərini daha da çətinləşdirmək və riskə salmaq istəmirlər. Bəli, razıyam. İndi isə Belarusiya komandası öz halını gözləyir. Bir qədər ləngiyir hələ ki hakimlərin qərarı. Amma artıq bizdə məlumdur. Hələ ki ən zəif nəticə Belarus komanda... Yox, hələ ki Amerika və Avstraliyalı hakimlərin qərarı qalıb. Amma düşünmürəm ki onların qiymətlərindən sonra da hər hansı bir ciddi dəyişiklik olsun. Bütün hakimlər öz qiymətlərini verib, qalıb Amerika və Avstraliyadan olan referilərin qərarı. Bəli, artıq nəticə bəllidir. 16-dan 1000-də 950 bal az qalmışdı italyanlara çatsınlar. 0-dan 1000-də 50 bal. Məhz buna görədir ki, İtaliya komandası protest verdi. Çünki finala düşən bütün komandalar demək olar ki, çox güclü komandalardı. Və yəni 17 bal toplamaq elə də çətin olmayacaq. Çətin bir şey deyil. Ələ xüsusda finala. Ələ xüsusda final mərhələsində sizin də dediyiniz kimi. Görək İtaliya komandasına bu etirazı qəbul olunacaq ya yox. Və budur, xalçaya növbəti komanda dəvət olundu. Finlandiya yığmasının gimnastları. İzləyək qızları.
Finlandiya alkışlardır. Bu da Finlerin çıxışı və artıq səbirsizliklə gözlədiyimiz an gəlib çatır. Azərbaycan komandası xalçaya çıxacaq, həlqə ilə hərəkətləri icra edəcək final mərhələsində. Bugün qrup hərəkətləri üzrə çıxışlarda məhz Azərbaycan seçməsinin hərəkətlərini izləyəcək, istər həlqə ilə hərəkətlər istərsə də. Etmək istəyirəm ki, gimnastlarımız 6-cı olaraq final mərhələsində vəsiqə qazandılar. Çox ümid edirik ki, finaldakı, yəni bu bir neçə dəqiqə sonraki çıxışları ilə mükafatçılar sırasına qalxa biləcəklər. Çox ümid edirik buna. Hal-hazırda Finlandiya komandasının çıxışından təkrar kadrları izləyirik. Hələlik isə arenaya toplaşan azarkeşləri əyləncəli şov proqramla əyləndirirlər. Azarkeşlərin reaksiyası. Qoşulublar flashmobçu quldurlara. Təşəkkür edirik, çox sağ olun. Və Finlandiya komandası bir daha alqışlayaq, dostlar. Finlandiya komandasının nəticəsi. Artıq hakimlərin qərarı bəllidir. Ən zəif çıxış deyəsən hələlik onlardadır. Budur. 4-dən 1200 bal. Düzdür, çətinliyə görə 10 bal əldə ediblər, amma tamaşaçıların da göstərdiyi reaksiyadan bilmək olar, artıq xalçaya Azərbaycan qızları dəvət olunur, Azərbaycan gimnastlarımız dəvət olunur. Qızlar irəli, sizə güvənirik. Dualarımız, ürəyimiz, qəlbimiz sizinlədir, sizə inanırıq qızlar. Bir daha tanış olaq qızlarımızla. Siyana Vasileva, Diana Doman, Ayşən Bayramova, Zeynəb Hümbətova və Aliyyə Paşayeva. İrəli qızlar, sizə güvənirik. Final mərhələsində inanaq ki, daha yüksək nəticə göstərə biləcək qızlarımız. Ən azı 17 bal gözləyirik komandamızın çıxışından, ən az. Hələ də dəqiq məlumat yoxdur, italyanların protestə etirazı qəbul olundu ya yox. Hələ ki, ən yüksək nəticə məhz APN-in təmsilçilərinindir. Ümid edək ki, mümkün qədər az səhvə yol verəcəklər, ciddi bir xəta olmayacaq qızlarımızda. Artıq xalçaya dəvət olundular, qızlarımızı görürük ekranda. İrəli qızlar, sizə uğurlar.
Vallahi Esen kızlar mükemmel netice ve Demirbaş istem olmadı komandamızdan ve ela bir netice olacak, buna inanırıq. Evvelden axıra kimi bütün hareketleri mükemmel şekilde yerine getirdi kızlar ve səhv demək olar ki olmadı. Bütün ahenk, sinkron hareketler, hareketlerin çetinliği, texniki hareketler, her şey qaydasındaydı ve bir-birlerini de çok güzel başa düştü. Ve hazırda da tekrar kadrlar bize təqdim olunur. Yəqin ki en yüksek neticelerden bizi demez, elə bizim komandanın neticesi olacak. Bir sözle Ersen. Komandamızın meşkisi de çok sevinir ve kızlar da birbirini tebrik edir. Onlar da çok razıdılar bu çıkışlarından. Ayşe Hanım, siz de heyecanlı şekilde izleyirdiniz. Siz ne gözlüyorsunuz ve nece kıymetlendirirsiniz bu çıkışı? Çok sevinirim ki kızlar nihayet ki öz güclərin, var güclərin toplayıb göstərə bilər bu kompozisiyanın. Dünənki çıxışlarından sonra top və iplərlə baş məşqçimiz onlarla xeyli söhbət apardı və qızlara bildirdi ki, siz bunu bacarırsınız, sadəcə özünüzü toplayıb bunu finalda etməlisiniz və çox sevinirəm ki, qızlar bunu bacardılar. Final mərhələsində səhvsiz öz çıxışların yerinə yetirdilər. Çox ümid edirəm ki, hakimler tərəfindən haksızlık olunmayacak. En az 17 bal gözlüyorum. Bəli, layiqli kıymetlerini alacaklar. Bəli. Kızlarımız çok sevincili, nəhayət bunu bacara bildiler. Onlar da inanırlar en yaxşı neticeye ve və bəli, artık hakimlerin kararı bəllidir, hörmətli tamaşaçılar. Bir neçə saniye kalıb ki, yaxın planda titr vasitəsilə də izləyəcəksiniz həmin o neticeni. Hələlik biz de sizi intizarda saxlayırıq, ama özümüz de çok sevinirik. Birazdan bütün Milli Gimnastika Arenasına toplaşan tamaşaçılar da çok sevinecekler. Hele ekran karşısından izleyen tamaşaçılar da. Yeri yemişen İtalya komandasının proteste etirazı kabul olundu ve onlar 18 bal kazandılar. Yeni netice məhz belədir. Biz ise səbirsizliklə kızlarımızı neticelerin gözləyirik hakimlerden. Azərbaycan seçməsinin neticesi ve beləliklə Azərbaycan komandası ikinci yere kalkar. 17 tam 600 çok güzel neticedir. Aferin kızlar size. 6 komanda arasında hazırda ikinci pilledeyik ve geride 4 kollektivin çıkışı kalır. Çok ümit edir ki kızlar bu yeri koruyup saklayabilecekler. Hatta İtalyanlardan da en yaxşı netice göstermişti. Onların birinci neticesi 17,500 bal idi. Ama itirazdan sonra bu rəqəm bir qədər değişti. Üzerine 0,400, daha doğrusu 0,500 bal da əlavə olundu. Yekunda 18 xal İtalya seçməsinin, bizdə isə 17,600 ballıq gösterici. Ve bu neticeyle hələ ki gümüş medal bizimdir. Bu neticeni koruyup saxlamaq için ise Ukrayna, Bulgaristan, Estonya ve Çexiya komandalarının bizden zayıf çıkış etmeleri tələb oldu. Estonya ve Çexiya rezerv komandalardı. Bize yalnız ama esas rəqib Ukrayna ve Bulgaristan. Elə yeri gelmişken hazırda da xalça üzerinde Ukrayna kızlarını görürük.
Burada Ukrayna komandası karşılaşır. En azı iki səhvləri oldu. Düzdür, biri elə də böyük bir xəta deyildi. Amma ikinci səhv düşünürüm ki, onların qiymətləndirilməsinə, nəticəsinə təsirini göstərəcək. Siz necə düşünürsünüz? Eyni düşüncədəyim. Sonlara qədər təmiz çıxış edirdi Ukrayna millisi. Sonlara yaxın halqanı itirdilər. Düşünürəm ki, bu onların halına Amma təsir göstərəcək. Bizdə belə bir itki olmamışdı. Bəli, olmamışdı. Təbii ki, bu isə deməkdir ki, onlar bəli, veriləcək halda ən yaxşı halda üçüncü olmalı. Ümid edək ki, hiss olunacaq bu onlara verilən halda. Çünki ilk qımada dəstəyimiz təbii ki, öz qızlarımıza. İzləyək. Hələ ki, təkrar kadrları izləyirik Ukrayna millisini. Xallar hesablanır. Xatırladaq ki, hörmətli tamaşaçılar, final mərhələsində Estoniya və Çexiya komandasının ehtiyat kollektivi çıxış edəcək. Bu isə bizim medal qazanmaq imkanlarımızı bir qədər də artırır. Əsas rəqiblərimiz, təbii ki, bundan sonra Ukrayna və Bolqarıstan seçmələridir. İkinci pillədəki mövqeyimizi qorumaq baxımından artıq bir əsas rəqibimiz öz çıxışını başa vurdu. Müəyyən səhvlər də oldu. Ümid edək ki, bu səhvlər nəticəyə də təsir edəcək və onlar bizi qabaqlamayacaqlar. Və bütün hakimlər öz qiymətlərini verdi. Biz hələ də ikinci pillədəyik, hörmətli tamaşaçılar. Yalnız təsdiqlənməyin gözləyirik bu təbii, halın. Təbii. Bütün hakimlər öz qiymətlərini verdilər Ukraynalıların bu çıxışına. Sizcə protest ola bilərmi, etiraz ola bilərmi Ukraynalılar tərəfindən? Düşünmürəm olsun, çünki iki dəfə səhvə yol verdilər. Öncə düşünmürəm Ukrayna komandası etirazını bildirsin veriləcək bala. Onlar da deyəsən başa düşürlər. Bəli. Məyusdurlar öz çıxışlarını. Təbii. Görək baş hakim onları veriləcək halı təsdiqləyir ya yox? Hakimlər qiymətləndirdikdən sonra baş hakimin təsdiqlənməsini gözləyirik hal-hazırda. Və onun etirazı ilə bu nəticə dəyişə də bilər yaxşılığa və ya pisliyə doğru. Təsdiqləndi. Və budur, təsdiqləndi. Təsdiqləndi. Beləliklə. Ekranlarda görəcəyi bir qədər sonra. Gözləyirik. 16 tam ində 500 bal və bu nəticə ilə Ukraynalılar elə ki 5-ci yerdədirlər. Bu isə deməkdir ki, Azərbaycan komandası gümüş medala bir addım da yaxınlaşır. Ən az bürünc medalımız var. Bu o deməkdir ki, ən az bürünc medalımız var. İndi medal münasibəti ilə qızlarımızı indidən təbrik edirik. İnanmırıq ki, Estoniya və Çexiya komandası o qədər bal toplasın. Estoniya və Çexiya komandası rezervdir. Əgər bu 8 komandadan hər hansısa səbəblə öz çıxışlardan imtina edərlərsə, o zaman ilk olaraq Estoniya və sonra Çexiya komandası çıxışa cəlb olunacaq. Lakin gördüyümüz kimi artıq 8-ci komanda öz çıxışını yerinə yetirir və bu komandalara ehtiyac yoxdur. Onlar da çıxmayacaqlar qalçı. Və sonuncu kollektivin çıxışı Bolqarlar, onlar da kifayət qədər güclüdürlər.
Bolqarlardan. Çox mükəmməl çıxış həqiqətən də Bolqarlardan. Təəssüf hissi ilə təbii ki bunu bildiririk hörmətli tamaşaçılar. Sonluqda isə inanılmaz hərəkətləri icra etdilər. Bu komandanın yığacağı bal bizə çox maraqlıdır. Çox ümid edirik ki, qızlarımız ikinci pillədə qalacaq. Amma ən az üçüncü yerimiz var. Yəni bu gözəl çıxışa görə biz arzu eləyə bilərik ki, 17 tam 1500-dən daha az. 1595 bal toplasınlar, bəli. Eybi yox. Ona razı bizə çatmasınlar. Bir xırda səhvləri deyəsən oldu. Bəli, kiçik bir səhvləri oldu. Amma ümumilikdə qeyd etməliyəm ki, gözəl çıxış idi. Amma bununla belə qızlarımızı bir daha təbrik edirik. Ən azı bürünc medalı təmin etmişik Dünya Kuboku yarışlarında və komandamız fəxri kürsüdə yer alacaq, görünəcək, yararlaşacaq, bayrağımız da dalğalanacaq bu mötəbər turnirdə. Hələ bu həlqə ilə hərəkətlərdir. Bundan başqa komandaların çıxışı çərçivəsində qrup hərəkətləri proqramları üzrə 3 top və 2 iplə də komandalar öz bacarıqlarını nümayiş etdirəcəklər. Artıq qızlar öz yerlərində əyləşib, söhbət Bolqarıstan seçməsindən gedir. Hakimlərin qərarı, yalnız bir hakimin qərarı qalıb. Yalnız bir... Və... Qorxduğumuz başımıza gəldi. Qorxduğumuz başımıza gəldi. 19 tam 1800 bal. Çempion oldular. Bolqarlar çempion oldular. Hətta. Bəli. Təbrik edirik hər üç komandanı. Bolqarıstan birinci yer, İtaliya ikinci yer və Azərbaycan üçüncü yer. Düşünürəm ki, böyük uğurdu qızlarımız üçün Dünya Kubokunda. Afərin qızlarımız. Bəli. Təbriklərimizi onsuz da çatdırmışdıq. Bir daha təbrik edirik. Azərbaycan Gimnastika Federasiyasını, rəhbərliyi, məşqçilər heyətini, qızları bu işdə əməyə keçən hər bir şəxsi təbrik edirik. Azarkeşləri təbrik edirik. Və yenidən şov proqram. Bir neçə dəqiqədən sonra isə artıq ikinci çıxışları başlayacaq qızların. Azarkeşlərin flash mobu. Bəli, bir qədər sonra qrup hərəkət komandaları top və iplə çıxışlarına davam edəcəklər. Qeyd edim ki, qızlarımız bu alətdə də finala vəsiqə qazanıblar. 8 nömrə altında çıxış edirlər. Uğurlar arzulayır bütün komandalara. Və budur, artıq top və iplərlə hərəkətlərə start alındı. İlk olaraq xalçaya İtaliya komandası dəvət olunur. Artıq xalqalarla gümüş medalın sahibi olan komanda. İzləyək onları.
free. Did my time, took my chances. Went the distance, now I'm back on my feet. Just a man and his will to survive. İtalyanların İtalya kavatası. Sefler oldu. Çobut veya yüncül hatalar. Ama bunu da onunla alakalendirmiyorlar ki oldukça çetin hareketler icra edildiler. Yani birçok komandanın etmeyi çetin görünen bir hareketleriydi. Yani tam olarak razıyam ki İtalya komandasını hususuyla komanda hesabında çok çetin hərəkətləri yerinə yetirirlər. Bir vəziyyətdə ip xalçadan çıxmışdı, idmançı tutdu, qaytardı. Bir epizodda top ayağının altında qaldı, gimnastin az qala büdürəmişdi, amma yenidən toparlana bildi. Kobud səhvlərə yol verdilər, lakin buna baxmayaraq sona qədər mübarizə apardılar. Bəlkə də çətinliyə görə, hərəkətlərin çətinliyinə görə yüksək bal əldə etsinlər. Yarın final mərhələsində çox uğurlu çıxış etmişdi İtalya komandası. Görək hakimlər necə dəyərləndirəcək. Həlqi ilə hərəkətlərə görə İtalyanlar Dünya Kuboku yarışlarını ikinci pillədə başa vurdular. Və Türk-Rus hakimlərinin qərarı qalıb. Nəticə çox maraqlıdır hər birimizə. Bu qədər səhvin yekununda İtaliya komandası 17 tam 50 bal əldə etdi. Yəni, dediyimizə görə hərəkətlərin çətinliyinə görə 10 ballı xətti aşa bildilər. Sizin nəsə bir narazılığınız varsa? Buradan göründüyü qədər ip xalçadan çıxmışdı, lakin yaxat həkimi cərmə xalı vermədi. Görünür havada keçib, əgər havada keçirsə alət xətti, dəymir, bu zaman cərmə xalı olmur, bəli. Görünür döşəməyə dəyməyib. Və növbəti Yaponların çıxışı. Bəli, Yaponiya komandası xalça dəvət olundu, izləyik. Beautiful day.
Japonya Kavadası. Gündoğu ölkə təmsilçilərinin çıxışı 3 top və 2 hərəkətlər 3 top 2 iplə hərəkətlər yekunlaşdı. Sonda tamaşaçılara və hakimlərə öz təşəkkürlərini bildirdi gimnastlar. Yenə öz ənənələrinə sadiq qaldılar. Öz emosiyalarını, jestlərini, gülərüz olmalarını hər kəsə nümayiş etdirdilər yaponlar. Nəticədən əhval-ruhiyyədən asılı olmayaraq hər zaman gülümsəyirlər. Bu hesablanmada bəzi ölkələr tək-tək təmsil olunur hakimiyyətdə. Bəzilərində isə 2-2 görünür. Belə qeyd edim. D1, D2 hakimlər birlikdə, D3, D4 birlikdə, Y1, Y2 birlikdə, qalan Y3, Y4, Y5, Y6 onlar hər biri tək-tək bal verir. İcra hakimləri tək-tək bal verir. Çətin üzrə hakimlər isə 2-2 birləşirlər. Və 18 bal. Hələ ki, liderdirlər. Düzdür ki, komanda çıxışını reallaşdırır. Yaponlar 18 bal qazandılar. Çox sevindirdilər. Hər kəsə təşəkkürlərini bir daha nümayiş etdirdilər. Ukrayna komandası xalçaya dəvət olundu. Take it anymore.
Ukrayna. Ukrayna komandası öz çıkışını bitirdi. Tekrar kadrolar izleyin onların çıkışlarından. Səhvsiz yerini yetirdilər öz kompozisiyaların. Ən azından ki, bu səhvə yol vermədilər. Hələ ki, Yaponiya və Ukrayna komandası öz çıxışını uğurla yerinə yetirib. Çox qızğın mübarizə gedir. Azərbaycan millisi isə 8-ci olaraq xalçaya çıxacaq. Daha 4 komandanın çıxışından sonra qızlarımızın növbəti hərəkətlərini izləyəcəyik. Dünya Kubok uğrunda yarışların həll edici mərhələsində. Dünya Kubok uğrunda yarışların özəlliyi isə ondan ibarətdir ki, Azərbaycan musiqisini bütün Avropaya, dünyaya tanıtım kampaniyası reallaşır. Fortepiano'da, tarda, garmonda, trio şəklində müxtəlif Azərbaycan musiqisinin ifaları. Görə Ukrayna komandası necə fal topladı və budur 18 tam 18 balla qiymətləndirildi Ukrayna yığması. Və xalçaya növbəti komanda Bolqarıstan millisi dəvət olundu. İzləyək onları.
Bulgaristan komandası. Və budur Bulgaristan komandası öz çıxışını yerinə yetirdi. Qeyd etmək istəyirəm ki, bu komanda artıq halqalarla hərəkətlərdə qızıl medalın sahibidirlər. Və bundan ilham alaraq düşünürəm ki, məhz bu səbəbdən ip və toplarla bu qədər gözəl kompozisiya yerinə yetirdilər. Çox maraqlıdır hakimlərin onlara verəcəyi bal. Hələ ki, onların çıxışından təkrar kadrları izləyirik. Görək bu çıxışı görə hakimlər onlara neçə bal verəcək. Və budur, Bulgaristan komandasına 19'dan 1050 xal verildi. Çox yüksək nəticədir. Hələ ki, çıxış edən ilk 4 komandadan Bulgaristan millisi birinci yerdə qərarlaşır. Növbəti komanda Finlandiya seçməsidir. Bəli, Bolqarlar elə ki, çıxışlarına görə ən yaxşı nəticə əldə ediblər. Baş mükafata iddialı olduqlarını göstərdilər bu hərəkətlərdə.
Finlandiya komandası bir daha alkışlayacak. Grup hareketler üzere Finlandiya komandası. Finler de üst sıçlarını reallaştırdılar. 2 ip, 3 topla hareketler. Grup hareketleri yavaş yavaş yakınlaşma üzeredir ve bu da onların tekrar kadrları. Düşünmürüm ki Finlandiya komandası mükafatçılar sırasında olsun. Lakin yine de hakimlerin kararını gözleyin. Ve budur Finlandiya komandası 15 tam mində 400 xal topladı. Gözlənildiyi kimi aşağı nəticə, zəif nəticə. İndi isə xalçaya növbəti komanda Belarusiya yığması dəvət olundu. İzləyək.
Belarus komandası. Belarus gimnastlarının da çıxışı başa çatdı, hörmətli tamaşaçılar. Bundan sonra xalçaya İsrail seçməsi dəvət olunacaq. Hələlik ən yüksək göstərici Bulqarlara məxsusdur. 19 ballıq həddi aşıblar və hələ də onlara rəqib yoxdur bu final mərhələsində. Qeyd edim ki, bir qədər sonra İsrail komandası xalçaya dəvət olunacaq və bu komandadan dərhal sonra sonuncu çıxış edən Azərbaycan millisi xalçaya dəvət olunacaq. Hələ ki, Belarusiya yığmasının çıxışından təkrar kadrları izləyirik. Görək onların çıxışından sonra mükafatçılar sırasında dəyişikliyi olacaq, yoxsa yox. Yarışlarımız bir qədər gecikir, çünki hakimlər bugün qərar verməkdə çox çətinlik çəkirlər. Və budur, deyəsən artıq bu komandaya verilən xal məlum oldu və 16 tam mində 200. Belarusiya komandası bu cür dəyərləndirildi və xalçaya növbəti komanda İsrail komandası dəvət olunur. Təsnifat mərhələsində bu komanda bir qədər uğursuz çıxış etdi. Görək indi finalda necə çıxış edə biləcəklər? İzləyək İsrail komandasını.
İsrail. İsrail komandası öz çıkışını bitirdi. Bu grupta yer almış 7. ülke. Artık hürmetli tamaşaçılar, Azerbaycan komandası elə şuarlardan da, reaksiyalardan da başa düşmək çətin deyil. Azerbaycan komandası yenidən xalçaya dəvət olunacaq. 2-3 topla hərəkətlərin icrası reallaşacaq bir qədər sonra. Yenə də qızlarımıza uğurlar arzuluyuruq. Artık onlar həlqə ilə hərəkətlərin yekununa görə Dünya Kubok uğruna yarışları 3-cü pillədə başa vurublar. Mükafatlandırma mərasimi də sizə təqdim ediləcək. Gürünç mükafatlar məhz bizim olacaq. Söhbət həlqə ilə hərəkətlərin yekununa görədir. Amma ümid edirik, 2 ip və 3 topla hərəkətlərin nəticəsində də, yekununda da qızlarımız bizi öz yaxşı nəticələri ilə sevindirəcəklər. Görək İsrail komandası çıxışına görə neçə bal aldı. Səbirsizliklə bu balı gözləyirik. Bəli, qızlarımız öz çıxışlarını hazırlaşır. Yəqin ki, çox həyəcanlıdırlar. İsrail komandasına verilən xal demək olar ki, hazırdır. Baş hakimin təsdiqi gözlənilir və indi ekranlara çıxacaq. Bəli, İsrail komandasını topladığı xal 16.300 və nəhayət xalçaya yenidən doğma qızlarımız Azərbaycan gimnastları dəvət olunur. Öz çıxışlarını top və iplə yerinə yetirmək üçün uğurlar arzulayaq qızlarımıza. Artıq bu yarışların halqalarla bürünc mükafatçısıdırlar. Ümid edək ki, daha bir uğurlu çıxışla bizi sevindirəcəklər. İrəli qızlar, uğurlar sizə.
Tələbətə başlaşlar Azərbaycan komandasının növbəti çıxışını izlədiz. Həllidici mərhələdə Dünya Kuboku uğrunda yarışların final mərhələsində bu dəfə 2 ip 3 topla hərəkətləri icra etdi xanımlarımız. Alqışlar istənilən nəticəyə görə, istənilən çıxışa görə. Çünki artıq onlar qəhrəmandılar və bir dəfə uğur qazanıblar. 5 Həlqə ilə hərəkətlərin yekununa əsasən bürünc mükafatı qazanmışıq bu möhtəbər turnirdən. Düzdür, bu dəfəki çıxış həlqə ilə hərəkətlərlə müqayisədə nisbətən zəif oldu. Mən belə düşünürəm, indi bir qədər sonra tam olaraq hakimlərin qərarı açıqlanacaq. Hazırda da təkrar kadrlar bizə təqdim edilir. Müəyyən səhvlər oldu. Elə fışda sona yaxın, sonluğa yaxın. Müəyyən səhvlər oldu. Bunu da qızların həyəcanı ilə əlaqələndirmək olar. Bayrağımız komandamızla birlikdə bu alqışlar onlarındır. Onlar artıq sözlərini deyiblər. Bu Dünya Kuboku uğrunda yarışlarda. Sonuncu çıxışdır, çünki bütün komandalar xalçaya çıxdı. Ardıcıl olaraq, elə seçməmiz də 8-ci olaraq xalçaya çıxdığından, heç bir komanda buna dək imtina etmədiyindən, bu söyləməkdir ki, Amerika Birləşmiş Ştatları və Kanada seçmələri xalçaya çıxmayacaqlar. Və bu da sonuncu çıxışdır. Nəticələri səbirsizliklə gözləyirik. Yalnız Polşa və Kanada hakimlərinin qərarı qalıb, amma deyəsən mükəmməl nəticə bizi gözləyir. Və beləliklə 16 tam artıq nəticədə elan olundu. 16 tam ində 650 bal. 5-ci. Beləliklə, qızlarımız 2 ip 3 topla hərəkətlərin yekununda 5-ci oldular. 16 tam ində 650 ballıq göstərici ilə Bolqarıstan çempion oldu. Bu mübarizədə Yaponlar 2-ci yeri tutdular. Ukrayna komandası isə ilk üçlüyü tamamladı. İtalyanlar 4-cü nəticə göstərdilər və bu da sıralama Azərbaycan, İsrail, Belarus və Finlandiya komandası da müvafiq olaraq 5, 6, 7 və 8-ci pillədədilər. Bütün bunlara rəğmən qızlarımıza bir daha təşəkkürlərimizi bildiririk, əhsən deyirik, alqışlarımızı çatdırırıq. Çünki artıq onlar dünyanın aparıcı ölkələri ilə başa-baş mübarizə aparmaq iqtidarında olduqlarını göstərdilər. Bir mübarizədə birinci medal əldə etdik, digərində isə 5-ci yeri tutduq. İstənən halda onlar final mərhələsinə çıxıblarsa artıq bir neçə aparıcı güclü komandanı arxada qoyublar və belə bir möhtəbər yarışın, Dünya Kuboku uğrunda yarışların həllidici mərhələsində iştirak etməyin özü belə böyük uğurdu. Amma istənən halda yenə də öz gücümüzü göstərdik, bir birinci medal əldə etdik. Aysel xanım, sizin də fikirlərinizi öyrənək. Bəli, sizi dəstəkləyirəm, düşünürəm ki, Dünya Kubokunda finala düşməyin özü çox böyük uğurdu. Bu qədər ölkələrin içində ən yaxşı 8-liyə keçid almağın belə özü çox böyük uğurdu. Qızlarımız dünənki çıxışlarından sonra 8-ci daxil olmuşlar finala. Bugünkü çıxışlarından sonra isə 5-ci yeri tutdular. Düşünürəm ki, ən azından dünənki çıxışdan daha yaxşı çıxış etdilər və bugünkü çıxışlarda çox uğurlu, çox inamlı idi. Sadəcə sonda kiçik bir səhvə yol verdilər. Yenə də dünənki çıxışdan daha uğurlu idi. Bu bizi sevindirir. Ən azından bir medalımız var.
kavgalarla birinci medal sahibidir kızlarımız. Düşünürəm ki, o səhv olmasaydı artıq əminlik demək olar ki, dördüncü yerə belə sahib ola bilərdilər. Amma yenə də afərin qızlarımız. Hazırda isə müsabiqə keçirilir Milli Gimnastik Arenasında. Və müsabiqənin qalibləri hədiyələrlə, qiymətli hədiyələrlə təltif olunur. Ən maraqlı şəkillərə görə. Rəşad Ağayev adlı tamaşaçı qalib oldu və səhv etməm sonra televizor hədiyə olunur. Təbii ki, gimnastikaya olan marağı artırmaq üçün bu cür müsabiqələrdən də istifadə olundu. İstər AGF Junior Trophy yarışları, istər Avropa Çempionatında, istərsə də Dünya Kubokluğunda yarışlarda. Son bir ay ərzində məhz paytaxtımız bu möhtəşəm arena biri-birindən maraqlı, biri-birindən gözəl və zövqlü yarışlara ev sahibliyi etdi. Arenamızı da dolduran azarkeşlərin hər birinə öz dəyərli təşəkkürümüzü bildiririk. İdmançılarımızı tək qoymadılar. Və daha bir maraqlı foto. Onun müəllifi də öz hədiyəsini alacaq. Xanımlar və cənablar, Bədii Gimnastikada Dünya Kubokunun mükafatlandırma mərasimində xoş gəlmisiniz.
Ladies and gentlemen, we proceed to award ceremony of group finals. Please welcome the medalists. Beləliklə, hörmətli tamaşaçılar, qrup hərəkətləri üzrə finalların qalibləri və mükafatçıları təltif olunurlar. Mükafatlandırma mərasiminə keçirik. Həlqə ilə hərəkətlərin nəticəsinə əsasən fərqlənən komandalar artıq fəxri kürsünün yanında dayanıblar. Bəli, bizim qürur mənbələrimiz orada dayanıb. 5 Azərbaycan gimnastonlarla fəxr edirik. Və budur 3-cü yer. Bəli. Azərbaycan gimnastları bir daha sizə xatırladım. Siyana Vasileva, sağdan sola Siyana Vasileva, Diana Doman, Zeynəb Ümbətova, Ayşən Bayramova və Aliyə Paşayeva. Təbrik edirəm sizi qızlar. Çox sağ olun təbriklər, bizi bu, təbriklər, bu sevinci yaşadığınıza görə. Mükəmməl nəticə həqiqətən də. Bu cür komandalarla başa-baş yarışdılar, mübarizə apardılar. Ki verin, ikinci pillədə kimlərdir? İtalyanlar. Onlar da öz texniki hərəkətlərinə görə çətin hərəkətlərin icrasını reallaşdırmaları ilə seçilir digər ölkələrdən və nəhayət Bolqarıstan seçməsi baş mükafatın sahibidir. Bütün komandaları təbrik edirik. Bir qədər sonra Bolqarların şərəfinə arenada him səslənəcək. Hələlik isə medallar gimnastlara təqdim edilir. Mükafatları təqdim edir. Hətta baş məşqçimiz də onlar arasında. Bəli. Mariana Azər Novruzov, Azərbaycan Gimnastika Federasiyasının meneceri. Yığmamızın baş məşqçisi Mariana Vasileva və yığmamızın məşqçisi. Maraqlıdır. Öz kızının boynundan medalı asacaq. Yox. Bəli. Vasileva öz kızının boynundan medalı asmadı. Asmadı. Birinci yeri mükafatlandırır Mariana Vasileva. Maraqlı olar zaman. İkinci yeri isə Milli Yığma komandamızın məşqçisi Anastasiya Prasolova təqdim edir. Təbrik edirik. Congratulations. Xatirə şəkli çəkilir və bir mükafatlandırma mərasimi qaldı. Yavaş-yavaş bu gözəl turnirin, Dünya Kuboku uğrunda yarışların sonuna yaxınlaşırıq, hörmətli tamaşaçılar. 3 gün ərzində sizinlə birlikdə oldu. Səhər saatlarından etibarən, saat 12-dən axşam saatlarına qədər məhz Milli Gimnastika Arenasından birbaşa reportajları sizə təqdim edirdik. Gözəl çıxışlar istər fərdi, istər qrup hərəkətləri çərçivəsində. Əziz dostlar, 5 dəqiqədən sonra biz davam edəcəyik. Hazırsınız mı? Dövbəti mükafatlandıra mərasimi də. Eşil Bədir, dövbəti mərasimi hazırsınız mı? Keçid alırıq, bu isə top və iplərlə. İlk üçləyə daxil olmuş gimnastlarım.
kazandığını merak ettim. Bir daha hatırlatalım ki komandamız bu komandalar arasında Nürk'de 5. netice gösterdi. Dünenki ile mübahisede daha yakışık çıkış oldu. Çünkü dünen 8. yeri tutmuştu. Ukrayna komandası Seyfettin'e ise 3. yeri tuttu. İkinci yer yeniden Barbaros'tan yılması ve ikinci yer Japonya. Bulgarlar komanda yarışlarında 2 kızıl medal aldı. Bu da 3. yer. 1. medalın sahibi Ukrayna yılması. İkinci yerin sahibi gümüş medalcılar Japonya yılması. Ve birinci yer yeniden Bulgaristan komandası. Tebrik ederiz. 2 kızıl medal nasip edildi. Mükafatlandırma merasiminde Milli Olimpiya Komitesi'nin Vice Prezidenti Hazer İsayev de iştirak edir. Sonra yeniden Bulgaristan'ın himni seslenecek arenada. Ve budur Bulgaristan'ın devlet himni seslenir. Tebrik edirik. Bir daha tebrikler. Komandamızı bir daha tebrik edirik. Həlqə ilə qrup hərəkətləri çərçivəsində komandamız 1-ci medal qazandı və bu artıq sonuncu mükafatlandırılma mərasimi hörmətli tamaşaçılar. Xatirə şəkli çəkilir. Sen daha bir mükafatlandırma merasimi bizi gözlüyor. Düşünürəm ki, bu Beynəlxalq Gimnastika Federasiyası tərəfindən ən yaxşı nəticə göstərən komanda olaraq İtaliya komandasına kubok veriləcək.
Bəli, 2018-ci ildə 3 top və 2 iplə ən yaxşı nəticə göstərmiş komandaya Beynəlxalq Gimnastika Federasiya tərəfindən kubok təqdim olunur. Bu sonuncu xoş görüntülər idi Dünya Kuboku uğrunda yarışlardan hörmətli tamaşaçılar. Yavaş yavaş reportajımızı yekunlaşdıra bilərik. Bu 3 gün ərzində bizi izlədiyiniz üçün öz təşəkkürlərimizi sizə çatdırırıq. Əməyə keçən hər bir işçimizə öz dərin minnətdarlığımızı bildiririk. Texniki işçilər, operatorlar, bu müddət ərzində bizim yayımın rejissorları Vali Əhmədov, Ayxan Əhmədov, Xəqani Əli Rizayev, Rəşad Zeynalov. Adlarını unutduğumuz digər işçilərə, əməkdaşlarımıza öz dərin təşəkkürlərimizi bildiririk. Və təbii ki, şərhçilərimiz də oldu. Nurlan Hacıyev, Fikrət Adıgözəlov, Rəşad Rafiqoğlu və mən İsmail Abdullayev bu 3 gün ərzində sizinlə həm söhbət olduq. Təbii ki, beynəlxalq dərəcəli hakim və məşqçi Aysel